Salam dəyərli müştərilər. Sizə gözəl bir dənə mənzil çıxartdım satışa. Xırdalan şəhərində prospektə yaxın, parka yaxın bir məsafədə orta mərtəbə, orta mənzil, qanuni 3 otaq, 110 kvadrat ipotekaya yararlı. Gördüyünüz kimi bura bizim geniş qonaq otağımızdır. Təzə remont olunub, yaşayış olunmayıb. Dəyərli müştərilər, gördüyünüz kimi parket, aboyları hamısı bahalı materiallardan istifadə olunub. Qapıların özü belə. Keçək sizə girişi tam təqdim eləyək. Boş ev kombi sistemidir. Evdə hal-hazırda heç nə yanma kombi sistemidir. Çox istidir. Və burada gördüyünüz kimi 100'lük bir kondisioneri, giriş hissəsi və burada gözəl bizim bir yataq otağımız. Sanitar qovşağımızdan hamam otağımız ayrıdır. Bura bizim hamam otağımızdır. Tam təqdim edirəm. Bütün aksesuarlar quraşdırılıb və bura sanitar qovşağımız. Və burada da bir yataq otağımız. Keç təqdim elə. Dəyərli müştərilər, qiyməti indidən deyəcəm sizə 170 min manat. İpotekaya yararlı evimiz 170 min manata. Və burada geniş mətbəx hissəsi. Gördüyünüz kimi mətbəxdə də hazır və mətbəxdən də eyvana çıxışı var. Mənzərə də buradan baxırsan göl mənzərəsi. Dəyərli müştərilər, gördüyünüz kimi kombisi, yadı, hər bir şəraiti var. Qiyməti 170 min manat. Dəyərli müştərilər, vaxtınıza görə təşəkkürlər. Səhifədə nömrəmiz var, əlaqə saxlaya bilərsiniz. Bəyənməyi unutmayın, sağ olun.